Videoya keçməzdən əvvəl kanala abunə olmağı unutmayın. Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi Artsur Ovanissyan döyüşlərlə bağlı açıqlama yayıb. Axaraz xəbər vericisi Ovanissyan açıqlamasında nəhayət Azərbaycan ordusunun uğurunu etiraf etməyə məcbur olub. O bildirib ki, bütün zəfəh xətti boyunca davam edən, amma o qədər də şiddətli olmayan döyüşlərdə Azərbaycan ordusu mərkəz istiqamətində uğur qazanıb və mövqeləri ələ keçirib. Qeyd etdik ki, bu Ovanissyanın ilk etirafıdır.